Qubada yol qəzası faciə ilə nəticələnib. Uxazın bölgə müxbiri xəbər verir ki, hadisə Quba rayonunun İspik kəndində meşəli ərazidə baş verib. İdarəetməni itirən Vaz 2106 markalı avtomobil yoldan çıxaraq aşıb. Maşında olan az yaşlı 2016-cı il təvəllüdlü Poladov Polad Şabanoğlu ağır xəsarət alıb. Az yaşlını Quba Mərkəzi rayon xəstəxanasına çatdırmaq mümkün olmayıb. 3 yaşlı uşaq yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.